Son baxlar başı qalmaqallardan açılmayan Nazəninə bu quraşdırılmış bir şoudur. Vasif və Hərrəmlinin münasibəti. Xanım da geri xanımlığını qorusun. Bunun üçün məhkəmələrdə sürünməyə qətiyyən ehtiyac yoxdur. Cavab vermirsən, biraz da azğınlaşırlar. Müğənninin köməkçisi nə də günahlandırıldı. Aralarında balaca insident yaşanan kimi o gedir bütün mətbəxi açır qoyur ortaya. Sayqa Cahid məhkəməyə müraciət etməli oldu. Getdim ərzəni yazdım. Vasif Məhərrəmlinin yeni düşməni. Sadəcə görünüb mənə salam vermiş. Sayanın bir ağasıyam və quluyam, say mən ağasıyam. Şəxsi həyatda buraxılan səhvlər. Mən demirəm ki, mən həyatı boyu yalan danışmamışam. Mən kişi oğlu kişiyəm. Maraqlı etiraflar. Ən seksual nənəsiz siz. Duyğular ama belə sözlər işidəndə. Metroseksual kişi olmaq ayıbdır mı? Bütün bunları Sayqa ilə bu axşamda izləyəcəksiniz.